Sevil Gülten, doğmalıq hekayə. Maşından düşüb çöl qapıya yaxınlaşan kimi dəyişikliyi hiss etdim. Keçən ay kənddə olanda həyətin otunu biçdirmişdim. Ot biçən oğlan işini bitirib gedəndə birdən ayaq saxladı, çöl qapının böyründəki boşluğu göstərib dedi: "Müəllimə, buranı bərkitmək lazımdır. Çəpərim dəmir şiferdəndir, altına beton tökülüb, ortadan da dəmir profili bərkidilib." Ot biçəni göstərdiyi yerdə profil aralanmışdı. "Qoy bir şey tapıb gətirim, onu bağla. Növbət dəfə kəndə gələndə düzəltdirərəm," dedim və evdən möhkəm ip gətirib ona verdim. O da iplə profili birtəhər bağlayıb bərkitdi. İndi həmin ip yox idi, profil məftil ilə bərkidilmişdi. Qapını açanda öz-özümə dedim: "Görəsən kim edib bunu?" Ot biçən oğlan: "Yox, inanmıram." "Bəs kim?" Qapını açıb həyətə girdim. Zəmbillərimi həyətdəki köhnə stolun üstünə qoyub evin qapısını açdım. Sonra zəmbilləri evə daşıyıb çölə çıxdım ki, suyu açım. Hər dəfə Bakıya qaydanda sayğacın yanındakı bütün qrantları bağlayırdım. Sayğaca yaxınlaşanda başqa dəyişiklik diqqətimi cəlb etdi. Heyva ağacın altındakı köhnə, narıncı rəngli əl arabası ağzı aşağı çevrilmişdi. O arabanı da çox vaxt ağzı aşağı çevirirdim. Amma keçən dəfə unutmuşdum. Arabanı ağzı aşağı çevirməyəndə yağış yağanda içinə dolur, paslanırdı. Görəsən arabanı kim çevirib? Bəlkə özüm çevirmişəm, yadımdan çıxıb. Yox, dəqiq yadımdadır, arabanı çevirməmişdim. Həyətə boylandım, yenə də təəccübləndim. Hər dəfə otu biçdirəndə ya ot biçən, ya da başqa fəhlə otu bir yerə toplayırdı. Keçən dəfə ot biçən oğlan başqa yerə tələsirdi deyə biçilmiş ot elə yerdə qalmışdı. Çox deyildi, qonşu kişi biçilən otun bir hissəsini daşıyıb aparmışdı, amma çox hissəsi qalmışdı. Fikrimdə tutmuşdum ki, bir də kəndə gələndə otu bir yerə toplayım. Görəsən, otu kim toplayıb bir yerə? Ağlıma heç kim gəlmədi. Və birdən anam yadıma düşdü. Qonşu kənddə işləyirdim. Bəzən xüsusən də soyuq yağışlı günlərdə işdən evə qaydanda hələ evə çatmamış evin tüstü bacasından tüstü çıxdığını görərdim. Dərhal bilərdim ki, anam bizdədir. Köhnə meşaka odun yığıb gətirər, uşaqlar məktəbdən gəlməzdən əvvəl peci qalayar, hazır yemək olmayanda yemək bişirər, çay qaynadardı. Yaz aylarında isə gəlib görərdim ki, həyətdəki əkinlikdədir. Əkdiyim tərəvəzləri sulayır, onların dibini boşaldır, alağını təmizləyirdi. Qamış çəpərimin küləkdən əyilmiş yerlərini dikəldir, yoğun ağacdan dayaq verərdi. Bəzən işdən gəlib görərdim ki, bişirdiyi yeməkdən kiçik qazana töküb bizə gətirib, nə qədər təkid etsəm də özü yeməzdi. Evdə yeyib gəlmişəm deyərdi. Bir gün sonra anamgilə yolum düşəndə bilərdim ki, heç evdə də yeməyib, demək olar öz payını bizə gətirib. Hər dəfə təndirdə çörək bişirəndə bizə də 2-3 çörək gətirirdi. Kolxozdan mənə verilən buğdanın unundan bişirmişəm. Dəyirmanın pulunu da özüm vermişəm. Neçə il soyuducumuz olmayıb, daha doğrusu soyuducumuz var idi, amma xarab idi, düzəltdirmək baha başı gəlirdi. Yay aylarında bir də görərdim, anam bir neçə butulka soyuq suyu zənbilə yığıb gətirib. Butulkaların içində də buz parçaları. Evlərə su çəkilməmişdi o vaxtlar, anam iri çaydanda daş suyu da gətirərdi. Qış günlərində bir də görərdim, özünün yun adyalını şala büküb gətirib. Ev soyuqdur, uşaqların yorğanının üstündən sərərsən, yerləri isti olar. Analıq xatirələrimdən ayıldım, yenə də həyətə boylandım. Bir yerə toplanmış ota, ağzı aşağı çevrilmiş əl arabasına baxdım, çöl qapıya yaxınlaşıb məftillə bərkidilmiş yeri gözdən keçirdim. Birdən yadıma düşdü ki, keçən dəfə gecə yumurtaları qutuya yığanda bir neçəsi əlimdən yerə düşdü, balaca yüngül palaza dağıldı. Palaz deyəndə ki, uzağı metr yarım olar. Palazı yudum, amma yuyulmuş halda evdə qalsaydı nəmişlik iyi gələrdi evdən. Səhər o balaca palazı həyətdəki köhnə dəmir çarpayının üstünə qoydum. Bakıya çatan kimi kənddə yaşayan qardaşımın gəlinə zəng etdim ki, gəlib ona aparsınlar. Onlarda açar var. Təmiz yuyub özləri istifadə etsinlər. Qardaşımın gəlini söz verdi ki, özü gələ bilməsə də uşaqları yollayar, gətirərlər. Yox, inanmıram ki, uşaqların ağlına gələr arabanı çevirmək, yaxud otu toplayıb bir yerə yığmaq. Qardaşımın sağlamlığında problem var, əvvəlki kimi çölə bayıra çıxmır. Amma ürəyimə damdı ki, palaza parmağa özü gəlib. Qardaşımın gəlinə zəng etdim. Yadındadırmı demişdim ki, o balaca palazı çölə qoymuşam. Kim gəlb apardı onu? Murad gəlmişdi, yoxsa Mədinə? Heç biri. Dayı qaynatasına qardaşıma dayı deyir. Dedi, özün velosipedlə gedib gətirərəm. Nə olub ki, niyə soruşursan?
Kövrəldim. Ona heç nə demədim, öz-özümü bircə söz pıçıldadım. Doğmalıq.